Mən bir dənə sponsor arası bir şey deyim. Bir söz eşitdim, şoka düşdüm. Mikrofonu ona görə axtarırdım. İnanmayacaq. Bilirəm. Bilirsən? Onu gətirib. Ürəyincə olan məsələdə axı. Ürəyincə olan məsələdə. Görsən xalqın arvadları nəyini? Görsən? Görsən bir, görsən mi bir? Yaxşı sağ ol. Görsən xalqın arvadları nəyini? Mən istəyirəm krala təşəkkür. Gedib ərinə arvad gətirib evə. Yaxşı iş görüb. Evləndirib onu, deyib ki, oturun. Siz də xoşbəxt olun, biz də xoşbəxt olaq. Görsən xalqın arvadlarını? Cavan qızla. Eşitdin elələrə? Cavan qızdır. Ha? Yox, yox, indi qayıdıram. Bax, o da o qadın var ya, başda oturur. Həlimə xanım, Həlimə xanım. Gedib ərinə arvad alıb gətirib qoyub evə. Bəli, bəli, bəli. Təzəm olsun. Ay, maşallah. Eşitdiniz, alimlər bizim fikrimizi dəstəkləyir. Ay, maşallah. Əz xanımlar, birazdan bu haqda mən sizə məlumat verəcəm. Abalam, nətər niyə? Niyəsini deyəcəm. Niyəsini birazdan biləcəksiniz, amma mən şoqdayım bir sözlə. Öz, ay, sağ ol. Bax, de də. O var, o, sən nə danışırsan? De də onu, de. Bu söhbəti gərə belə pıçıldaya-pıçıldaya kimsə qulağına deyəcək. Yoxsa bu şəhərdə də yadınızda təkcə... Sən boş buraxmışsan bunu. Fayq bəy. Məni boşda bıraxsan, mən heç ara gedə bilmirəm o tatibəcəmə. 7 gün 24 saat burada. Ana, buraxırsan, burax, yenə qayıdıram bura. Ancaq burada. Bunun içərisində. Ay, sağ ol.